Hamıya salam dostlar. Yeni videoma hoş geldiniz dostlar. İndi sizinle birlikte size söz verdiğim gibi balıklarımı göstereceğim. Ama büyük bir şey oldu dostlar. Bilirsiniz, ben size geçen videoda demiştim. Buraya 7-8 tane balık koydum balalardan. O balalardan, o 7-8 tane balalardan 3 tane balık kaldı. Yani ki o birisi bütün balalar 5 tane ya da ki 4 tane balalar öldüler. Bu arada bu cins lepistes cinsidir. Yani size de dediğim kimi öldüler yani ki o balıklar. Bilmirəm, 3 tanesi kalıbdı. Bunlardan isə gəlişim tam hamısında yaxşı deyil. Məsələn, bunların biri balaca qalıbdı, amma ikisi yekədir. Hatta biri hamilədir. İndi çox uzatmadan videomuza keçək. Bəli dostlar, gördüyünüz kimi akvaryumumuz belə görsənir. Belə baxın, bu yekə balıqlar. Baxın, o balıqlardan biri arxadadır o. Gəlişimini o da çox böyük tamamlamışdı. Baxın, biri orada arxadadır. Biri burada. Burada, o birisi arxada gizlənibdir. Baxın, o çox qorxaqdır. Bütün balıqlardan qaçır, oralarda, arxalarda üzür o, otluğun içində qalır. Baxın, biri bu, ikincisi də bu. Belə geri qalan, belə. Əslində akvaryumda çox balıq qalmadı. Ya da başqa cinsdən balıqlar almayacağım dostlar akvaryuma. 4 tane cins balıq var. Biri vatozdur. Vatoz altda daşların altlarında bir yerdədir. Daha başqa cinsdə balıqlar almayacağım. Ancaq lepistes və mechinos alacağım. Yəni ki, belə canlı doğum olan balıqlar alacağım. Amma baxın, başqa belə balıqlarım da çox gözəldir. Bunlar çox yekədilər. Yekəlifdilər belə. Çox gözəl balıqlardır. Mən bunları sizə bir dəfə də shortsunu çəkirəm. Baxın, o birisi balaca balıq. Mən sizə bunların shortsunu da çəkərəm. Gördüyünüz kimi biri belə. O ən yekə balıqdır deyəsən indi akvaryumda. Biri də belə. Mənim ən köhnə balığım, baxın, budur. Ən köhnə balaca balıqdır. Baxın, budur. Bundan da balaca qalıbdır, amma ən köhnə balığım budur. Ən birinci balığım. Belə. Gördüğünüz kimi. Burada yeməkləri var. Bu balıqlar yeməklərdir. Az qalıbdır. Yemək də olmaq lazımdır. Bu da oliskaların şeytandır deyəsən. Bilmirəm əslində bunların nəsil adlarını. Həmişə bundan çıxaracaq baycan olan adları. İkisi burada. İkisi orada. İkisi burada. Biri de burada. O birisi de burada. Filtrin yanında. 2 tane de filtrim var dostlar. Biri böyle yekə, o birisi balaca. Belə yeməklər də var. Gördüyünüz kimi çox gözəldilər. Mən əslində heyvanları çox xoşlayıram. Dostlar, mən əslində heyvanları çox sevirəm. Belə pişikdir, balıqdır, papaqaydır. Bunlar da gördüyünüz kimi belə, yəni ki, həqiqətən də adamın belə sənətə deyim, əsəblərini sakitləşdirirlər. Belə otur, axşam belə vaxtında da işığı yandıranda oturursunuz, qaranlıq vaxtında. Çox gözəl olur. Tam qaranlıq deyil, amma indi sizə göstərəcəm nətər olur. Baxın, tam qaranlıq deyil, amma yenə də görün nətər gözəl görsənirlər. Çox gözəl görsənirlər. Baxın, bu tərəfə nəysə işıq az gəlir, amma bu tərəfə çox işıq gəlir. Görürsünüz. Sıkı balıq az qalıbdı, balalayacaqdı. Çəkil. Az qalıbdı, balalayacaq. Tezin işığı yandıq. Və bəli dostlar, belə. Çox gözəl. Balıqlarımı da bugün sizə verdiyim kimi sözümü də tuttum dostlar. Baxın.
Bəli dostlar, bir videomuzun daha sonuna geldik. Kanalıma like atıp abone olmayı unutmayın. Hamınızı çok seviyorum. Sağ olun.